Şəki şəhər artıq 11-ci İpək Yolu Beynəlxalq Musiqi Festivalı ev sahibliyi edir. Ümumiyyətlə, bu festival artıq ənə halını alıb və bu şəhər bu festivalla çox sayılı xarici qonaqlar, yerli qonaqlar, yəni Respublika daxilindən gələn qonaqlarımız və təbii ki, yerli əhalimizin, şəkillərin sevimli bir bayramına çevrilib. Çünki bayramlar, festivallar insanları birləşdirir, xalqları birləşdirir, çox dəyərli mədəniyyət hadisəsidir. Və İpək Yolu Beynəlxalq Musiqi Festivalı 11 il ərzində beynəlxalq populyarlıq kazanıb. Dünyanın bir çox tanınmış qrupları, rəqs qrupları, musiqi, folklor qrupları artıq Şəki şəhərində bu festivalı iştirak ediblər. 2 ili bilirdiniz ki, pandemiya səbəbiylə bu festival təxirə düşdü və artıq 2 ildən fasilədən sonra yenidən təşkil olunur. Lakin digər bir sevincli, bir şərəfli hisslərlə, bir müzəffər xalq olaraq bu tədbiri keçiririk. Biz artıq qələbə ruhlu Azərbaycan xalqı, Şəki əhalisi bu gözəl bayramı, festivalı təşkil edir. Mən ən əvvəla Mədəniyyət Nazirliyinə, Bəşərlər İttifaqına, Şəhər İcra Hakimiyyətinə, Şəhər Bələdiyyəsinə bunlar hər biri birləşərək gözəl musiqi bayramını təşkil edib. Və festival zamanı əsas biz nələrin şahid oluruq? Hal-hazırda festivalda ölkəmizin tanınmış dövlət simfonik orkestri, digər yerli qruplar, musiqi qrupları, Sevil Operası, bir çox dəyərli dərviş qrupu, bir çox dəyərli qruplar, bir çox digər musiqi rəqs qrupları bu festivalda iştirak edirlər və həm şəkillərə, həm şəhərimiz qonaqlarını bir növ feyz edirlər. Əsas məqsədi musiqi mədəniyyətimizin inkişaf etdirilməsidir. Digər məsələ, bilirsiniz ki, Şəki bölgəsi, Şimal-Qərb bölgəsi, əsasən burada şəhər, Şəki şəhəri turistik bir bölgədir və hal-hazırda ölkəmizdə iki aparıcı xətt bu aqrar sahə və turistik sahədir ki, turizm sahəsidir ki, hal-hazırda inkişaf etdirilir. Cənab Prezidentin, belə deyim ki, ölkəmiz qarşısında bir çox məsələlərin həll olunması yollarında işlər görür gərgin və onlardan biri də gələcək prioritet məsələlərdə ölkəmizdə turizm sektorunun yüksək səviyyəli inkişafıdır və bunun üçün bir çox tədbirlər keçirilməlidir. Onlardan ən əsas vasitələrdən biri də musiqi tədbirləridir ki, musiqi festivallar, bayramlarıdır ki, bu öz ətrafına çox minli insan kütləsini əhatə eləyir və Şəki bu Beynəlxalq İpək Yolu Festivalı da həmin misiyadan birini daşıyır. Yəni, bura həm ölkəmizə gələn xaricilər, xarici qonaqlar, həm Bakı şəhərinin, Respublika şəhərlərinin, rayonlarına gələn insanlar və əsasən də yerli əhalimiz bu tədbirlərə iştirak edirlər. Və təbii ki, turistik olaraq həm də insanlar öz cəlb edir. Şəkinin özünün həm mədəniyyət beşiyidir, həm xüsusi koloriti var Şəkinin, həm öz mətbəxi ilə, şirniyyatı ilə, tarix abidələri ilə, 84 tarix abidələri özündə ehtiva edir bu şəhər. Şəki, UNESCO-nun bilirsiniz ki, 2019-cu ildə dünya irsinə daxil olub və artıq özü turistləri cəlb etmək üçün bir səbəblərdən biridir. Dünya şəhərləri siyahısındadır Şəki və o, biz də həm Beynəlxalq Teatr Festivalı, həm Beynəlxalq Şirniyyat Festivalı və onlardan biri də artıq 11-ci təşkil olunan İpək Yolu Musiqi Festivalı da həm Şəkimizi, həm Azərbaycanımızı beynəlxalq arenada, mədəniyyət arenasında təmsil edir və düşünürəm ki, bu festival ənəvi hal alıb davamlı olacaq və həm Azərbaycan, həm beynəlxalq musiqi sevərlərini daha çox gələcəkdə də ətrafa toplayacaq. Bu il həm də ilk dəfə olaraq biz Şəhər günü də bayramını qeyd etdik. Bildiyimiz kimi 2019-cu ildə Cənab Prezident İlham Əliyevin və birinci Vice-Prezident Mehriban xanım Əliyevanın təşəbbüsü və böyük səy nəticəsində Şəki 2019-cu ildə artıq UNESCO-nun dünya siyahısına daxil oldu. Yəni, Şəkinin Xan sarayı və yuxarı tarix hissəsi, tarixi mərkəzi artıq Şəkinin həmin 7 iyulda Kongresində UNESCO-nun qəbul edildi və artıq həmin günü Şəhər günü kimi qeyd olunur və Şəki 2710 yaşında qeyd etdi. Biz həmin günü 7 iyul tarixi həm Şəkidə Şəhər günü kimi, həm də İpək Yolu Beynəlxalq Musiqi Festivalı açılışını da etdik. Yəni, görürəm ki, artıq 7 iyul Şəki şəhərimizin tarixinə, qızıl hərflə yazılacaq. Artıq Şəhər günü kimi birinci dəfə təşkil olunan bu tədbir illər uzunu keçiriləcək və cürbəcür bayramlar formasında və Şəhər günü Şəkinin artıq tarixinə yazılacaq. Bu həm də, belə deyim, Şəki qədimliyi ilə, çox müasir tarixi ilə,
qədimliyi ilə müasirliyi özündə qoruyub saxlayan, tandemi təşkil edən bir yerdir, bir ocaqdır. Ona görə də bura həm bayrama yaraşır, festivallar yaraşır və şəhər günü də İpək yolu festivalı kimi Şəkimizin artıq mədəni həyatına, sosial həyatına daxil olacaq və inanıram ki, həm yenə deyirəm, əhalimizi, həm şəhərimizin qonaqlarını salamlayacaq və bayram kimi də bu uzun müddət insanların yaddaşında həkk olunacaq.